adam, o da dedi ki, bunu tez əlini, qolunu bağlayın, Əhəd abiyev. Mən Şəhəd anasını dəfələrlə döyüb, icra başçısı. Bəli, Əhəd abiyev, mənə də deyir ki, hara gedirsən get, onsuz da sənin şikayətinə baxan olmayacaqdır. Nəyə görə döyülməliyəm? Vətənə qurban vermişəm, balam, ona görə. Məni icra nümayəndəmiz, mənim şəhidimin yasına gəlmədi. Ona görə də, mən də getdim ki, vayonkomatdan uşağımın ölüm kağızını istəməyə. İcra nümayəndəmizin oğlu, 13 yaşlı qızın həyatını küçəliyən icra nümayəndəsinin oğlu gətirir vayonkomata şofir qoyub. O da orada mənə baxıb gülür, laha qoyur üstümə, maşın sürür, makindafan oxudur. Deyirəm, ayaq, bunu nəyə görə oxudursan? Deyir, yaxşı eləyirəm, əcəb eləyirəm, ged əlindən gələni 5 qaba çək. Mən nə eləmişəm, vətənə qurban vermişəm oğluma, ona görə mən döyülüb söylməliyəm. Mən də ona görə getdim ki, icra başçının yanına ki, cənab prezident, nədir, Əhəd abiyyət, nəyə görə mən döyülüb söylməliyəm, nəyə görə icra başçının nümayəndəmiz mənim şahımın da dünyasına gəlmədi, 3 aydır gözləmişəm gəlmədi, indi də onun oğlu mənə belə haqsızlıq eləyir. O da deyir ki, mənim dalımda Əhəd abiyyət durubdur. Əhəd abiyyəvə də deyirəm, deyir, Röyşən Rızayev durubdur. O kimdir? Deputat olubdur bu, indiki deputatdan qabaq. Ona görə də mən belə haqsızlıqlardan üzləşmişəm.